Allahın salamı olsun sizlərə, dəyərli izləyicilər. Sizə düz Heydər Parkının qarşısında, bax Boranın üstündə 3 otaq, 110 kvadrat, kupçalı, qiymət də nə? Bal. Gedək evimizlə tanış olaq. Kərbəlayı, deyəm nağıllar aləmindən çıxaq bəlkə. Eksklüziv, eksklüziv bir mənzillə dəyərli izləyicilərimin qarşısındayım. Koridora bax bir dənə qardaşım, yekə bir koridor. Koridordan girdin sağda hamam sanuzel ayrı-ayrıdır. Onu göstərəcəm. Gəl bura. Gör nə işıqlı evdir qardaşım. Buna bax. Allah cəmi arzusunda olan hər bir kəsə bu cür gözəl ev qismət eləsin. Bax, lüstrləri, işləmələri, pərdəsi, kombi sistemi, hamısı belə desək, как положено qaydasındadır. 110 kvadrat. Kupçalı. Bax, mətbəxə bax, qardaş. Belə bir geniş mətbəx və asma tavanla. Mətbəxdə balkonumuza çıxış var. Balkona bax, gör nə boydadır qardaşım. Gəl çıxaq bir dənə balkona. Bir dənə oradan mən çək, Kərbəlayı. Bax, oradan bir dənə mən çək. Bax. Düz parka baxırsan, bax. Heydər Parkına baxırsan buradan. Buradan da gəl qaqa. Bax. Bir yataq otağımız. Balkondan. Bunu da bax belə əvəzləmələrlə qardaşım bir sürü mövcuddur. Gəl gedək görək. Növbəti nəyimiz var? Bir dənə də belə qardaşım çək. Belə deyək, detski. Bir otağımız da mövcuddur. Qardaşım 110 kvadrat kupçalı belə bir mənzil. Qiymət də neçəyə? Bu yer üçün heç neçəyədir qardaşım. Bax. Bura bizim sanuzelimizdir. Burada bizim duş kabinlə mövcud olan hamamımızdır qardaşım. 142 min manat. 110 kvadrat, kupçalı, full təmirli, düz harda? Düz ümummilli liderimizin adında olan Heydər Əliyev Parkının düz qarşısında. Mərkəzdə. Real alıcı ilə indi aşağı yuxarı qiymətdə razılaşma olacaq. Tək ki gəlin siz. Problem yoxdur. Kərbəlayı hamımızın qulluğundadır. Allahın amanında olun. Hər birinizin xidmətindəyim.